Necə sizin? Nə işlə məşğulsunuz? Heç nə, mən pensiyadayım. Necə gedir işləriniz? Hal-hazırda. Şükür Allah, sağ salamat. Yəni deyirlər ki, ölkədən çıxışınıza qadağa qoyulub. Dəqiqdir belə bir məsələ? Mən eşitmişəm. Bəs beşəm də gəlmişəm. Sizin tabeliyinizdə olan işçilərdən həbs olanlar oldu. Onlara münasibətiniz necədir? Sizin rəhbərliyiniz dövrünüzdə xəbəriniz olubmu, olmayıbmı? Necə olub bu proses? Hüquq çərçivəsində onların qiyməti verilir. Allah onların yolunu açsın. Günahkar edirlər, onlar cəzalandırılır. Vəziyyət belədir. Bəs indi fəaliyyətiniz faktiki olaraq nə ilə məşğul? Məlimliklə məşğul. Məlimliklə məşğul olursunuz. İndi necədir? Daha rahatlı yoxsa hələ yaxşı idi? Hər dövrün öz qanunu var, öz hökmü var.